Cəhənnəm sanksiyaları deməkdir ki, Rusiyanın tankerləri, yəni eksporta mal daşıyan, taxıl, nə olur olsun. İndi mən birini deyirəm də enerji daşıyan. Çünki Rusiya hamı bilir ki, Avropanın benzin kolonkasıdır da, buna hamı bilir ki, yanacaq doldurma stansiyasıdır. Amma eksport etdiyi meşədir, nə bilim, taxta nə varsa da, onlar Baltik ölkələrindən, tutaq ki, Atlantik okeanın boyu ərazi sularından keçərkən Rusiya gəmilərinə elə qiymətlər, elə gömrüklər, elə ona nə deyirlər, ödənişlər tətbiq ediləcək ki, yəni onların daşıdığı malın qiymətindən baha olsun. Bu mənada Rusiya həm də bu kəşfiyyat xarakterli məsələlər ümumiyyətcə Rusiyanın ətrafında o dairənin daralması ondan xəbər verir ki, Rusiyaya qarşı yeni sanksiyalar paketi hazırlanır və bu sanksiyalar paketinə cəhənnəm sanksiyaları deyirlər. Təbii ki, Rusiyanın hərbi potensialını öyrənməkdə var, amma bu günləri İsveç, Finlandiya, deməli, NATO üzvü olandan sonra Baltik dənizi müəyyən mənada artıq, belə deyək, NATO-nun daxili dənizinə çevrilib. Ukrayna, Rusiyanın oradakı kiçik bir əraziyə tutaq ki, nəzarət edə bilir. Onun da nəzarəti də təbii ki, aradan qaldırılacaq. Bu da, bu məsələ də var. Bütövlükdə bilirsiniz, ümumən bu məsələyə strateji yanaşmanın baş verdiyin və Rusiyanın dövlətçilik konsepsiyasının ancaq zoru, gücü başa düşdüyün deyəsən axır ki, Qərbdə, yəni həm Avropa Qərbində, həm də Amerika Birləşmiş Ştatlarında, o cümlədən deməli Yaponiyada, o cümlədən Cənubi Koreyada bizim dost dövlətlərimiz bilirlər. Məsələn, Avstraliya dönənləri özünün Abrams, 59 Abrams tankını Ukraynaya verəcəyi ilə bağlı məlumat bildirdi. Çünki Ukraynanın yeni səfərbər edilən briqadalarına Ukrayna böyük əməliyyatlara hazırlaşır. Burada bir sir yoxdur. Ukrayna yeni yaz kampaniyasına hazırlaşır. Yeni hərbi hissələr düzəldir. Və yeni hərbi hissələri təbii ki, yaxşı təchiz etmək, yaxşı bu günləri hərb meydanında əgər Ukraynanın uduzmaları varsa, bu onunla irəli gəlir ki, Ukrayna öz ehtiyat hərbi hissələrinin, ehtiyat ordusunu müharibəyə daxil etmir. Çox cüzü və kiçik bir hissəsini daxil edir. Çox cüzü. Mən deyərdim 5-də 1-in, 6-da 1-in. O da belə bir həm də o mənadadır ki, təcrübə yığsınlar, yəni təcrübələri olsun, döyüş bölgələrində olsunlar. Ona görə bunların hamısı baş verənlər oturub yəni belə bir hesablayanda, baxanda kim nə iş görür, harada nə işlər görürlər, bunların hamısı ondan xəbər verir ki, təbii ki, Rusiya ətrafında dairə getdikcə daralır. Yəni bunun başqa əlacı yoxdur. Əgər özdə Rusiya bu günləri belə deyək, məsələn, bu gün, ayın 17-si, Rusiyanın itkiləri bir günün itkiləri, də dünən 16-sının itkiləri, 1400 nəfərdən yuxarıdır. Və Rusiya cəmiyyəti, deməli, o necə qazanın dibini qaşıyıb göndərərlər, bax, bütün, belə deyək, silahlı qüvvələrin hamısını töküb Ukraynaya, çünki danışıqlar, Rusiya çox yaxşı bilir ki, prezident seçkiləri bitən günü, nəticələri elan edilən günü yeni bir yerə başlayır münasibətlərdə. Rusiya-Ukrayna münasibətlərində. Ona görə elə bilirsiniz, Rusiya kefindən Koreyalıları dəvət edir. Yox, kefindən dəvət etmir. Yəni, bunlar hamısı, necə deyirlər, məcburiyyət qarşısında olan məsələlərdir. Amma özün sıxa bilir, son maliyyələrin qoyur, məsələn, yerli büdcələrin pulunu götürür, göndərir hərbi orduya. Rusiyanın, bilirsiniz, 83 subyekti var, federativ subyekti də, mən ondan danışıram. Onun 18-i özünü təmin edə bilir. Yerdə qalan 65-inin, məsələn, bu dəqiqə sosial ödənişlərlə bağlı problemlər yaranır. Bu da nə edir? Bu da onu edir ki, məsələn, mərkəzdən qaçma qüvvələri çoxalır. Bunların hamısı qərb tərəfindən düşünülmüş addımlardır. Rusiya bütün pulların müharibəyə buraxır və müharibəyə buraxdıqca təbii ki, regionlarda gərginlik başlayır, çünki sosial ödənişlər yoxdur. Bu günləri faktiki olaraq, Çeçenistan məsələn özünü Dağıstanın və İnquşetiyanın düşməni, daha doğrusu onları özünə düşmən elan edir. Nədən? Çünki mərkəzi hakimiyyət zəiflədikcə bu hadisələr baş verir. Əgər 80-ci illərin sonları, 90-cı illərin əvvəlləri SSR-nin zəifləməsindən istifadə edən erməni separatçıları, nə bilim, Abxaz separatçıları, Asetin, Cənub Asetidən danışıram, yaxud Dnestriyan ölkələrdə bunu SSR-nin parçalanması adına yazırdılarsa,
Bugün baş verenler bir nəfərin ayağına yazılır. Və bu beynəlxalq hüququn subyekti olan Rusiya və daimi təhlükəsizlik şurasının üzvü olan Rusiyanın prezidenti Vladimir Putin'dir. Yəni Rus Führerinin adına yazılır. Bunlar hamısı mən bilən, tam bilən yoxa, daha doğrusu belədir. Aşağıda görsəniz ki, onun hamısı deməli Rusiyanın ətrafında bu dairəni daraltmaq məqsədi daşıyır. Və bir də bildirirəm, siz efirizin əvvəlində dediniz, bir nömrəli məsələ Ukraynanın NATO-ya dəvətidir. Bu, Ukraynanın çıxış yoludur, qərbində çıxış yoludur. Çünki Rusiya, Ukrayna bugün bütün qərbin əvəzindən döyüşür. Bu faktdır. Etməzsə, yəni onda biz Ukrayna tərəf təbii ki, məcbur olub öz nüvə silahını istehsal etməyə məcbur olacaq. Və son vaxtlar yenə də danışıqlar məsələsi gündəmə gəlib. Avropa İttifaqı Rusiya ilə Ukrayna münaqişəsini həll etmək üçün danışıqlara başlamalıdır. Macarıstanın başnaziri Viktor Orban bu açıqlamanı verdi və danışıqlar mövzusu bununla bağlı Ukrayna tərəfinin özünün tələbləri var, şərtləri var, Rusiya tərəfi də şərtləri irəli sürür. Sizcə bu aralarda, bu yaxın perspektivdə görünürmü ki, Rusiya, Ukrayna bir danışıqlar masası arxasına yerləşsinlər? Xeyr, Afət xanım. Tərəflərin baxışları tamam fərqlidir. Rusiya prezidenti elə şərtlər irəli sürüb, ümumiyyətcə Rusiyanın danışıqlar deyəndə bir qayda olaraq öz beynində tutduğu danışıqlar nəzərdə tutur. O, Ukraynanın ərazilərinə iddia edir və təbii ki, Ukraynanın heç bir kəs, heç bir prezident, nə qədər reyting olsun, 99% reyting olan prezident heç zaman o riskə gedib hansısa əraziləri düşmənə bağışlaya bilməz. Hələ ki, danışıqlar prosesinin bircə səbəbi ola bilər. Bu səbəb də ondan ibarətdir ki, Rusiya tərəf çəkindirilməlidir, hücumlardan çəkindirilməlidir, ümumiyyətcə başqa ölkəyə hücum etmək düşüncəsindən əl çəkməlidir. Bu da nəyə görə, necə bu ola bilər? Bu da ancaq güclə məcbur edilməlidir. Bu konsepsiya 40 neçə il bundan əvvəl Ronald Reagan, o zamanki Respublikası Prezident tərəfindən deyilmişdi, bu günə qədər də qüvvədə qalır. Çox təəssüf ki, nə Avropa qərbi, yəni qərbi Avropa ölkələri, nə də böyük mənada qərb ölkələri, yəni qərb düşüncəli ölkələr, o cümlədən hamısı bunu əməl etmədilər. Rusiyanın başını sığalladılar, elə bildilər ki, doğrudan da güya Rusiyada hansısa bir dəyişiklər ola bilər, yeri gəlmişsən biləsiniz, bugünə qədər də indi baxacaqlar, bugünkü görüşdə baxacaqlar NATO ölkələrinin xarici işlər nazirləri. Rusiyanın NATO ilə müqavilələri var. Rusiyanın NATO üzvü olmaq müqaviləsi də var. Yəni, üzvləyə qəbulundan yox. Rusiya istədiyi bu oldu ki, NATO ilə bərabər bir yerdə hərbi blok yaratsın. Yəni, özünü NATO-ya tam, necə deyirlər, bərabər bir qüvvə kimi təqdim etmək istədi. Bununla bağlı Rusiyanın 2007-ci ildə qərarları var. Rusiya hər zaman 2014-cü ilə qədər Krımın işğalına qədər Rusiya-NATO münasibətləri NATO-Ukrayna münasibətlərindən daha isti olub. Həmişə belə olub. Antiterror əməliyyatlarında da belə olublar. Hər zaman yaxınlıqları olub. Və bugünə qədər, bugün sabah həmin müqavilələr pozulacaq. Pozulmalıdır artıq. Çünki Rusiya tərəf beynəlxalq hüququn əsas müddaların onun nizamnaməsini çobud şəkildə pozub suveren ölkəyə, dünya ictimaiyyətinin tanıdığı suveren ölkənin ərazisində işğalçılıq müharibəsi aparır. Ona görə Rusiya bu mənada cəzalandırılmalıdır və təbii ki, cəzalandırılacaq və bütün baş verənlər ona gedir. Yəni bu bir mənalı belədir.